Avtoqrafın qonağı tam yeni Altima'dır. Azərbaycanda ilin avtomobili. Gəlin onun eksteriyerindən başlayaq. Kimsə Infiniti-yə bənzədir. Bu, hər kəsin şəxsi işidir. Biz də etiraf etməliyik ki, Altima yetərincə dinamik təəssürat bağışlayır. Lakin bu, lovğalanan yeniyetmə dinamikası deyil. Hiss olunur ki, o bir qədər böyüyüb, daha təmkinli olub. Hərçənd mənə irad tuta bilərlər ki, avtomobilin xüsusən də qabaq hissəsində xrom detallar həddən artıqdır. Mən isə cavabında deyərəm, bizim Amerikalılardan nəyimiz əskikdir ki, qoy parıldasın və sahibini sevindirsin. That you would come through my door, but this brought loneliness so far. I lay my hand unto my heart. Is this a life I want to live? Is this the dream I had of you? Aerodinamik siluet, dişsiz bamperlər, orijinal formalı işıq texnikası və s. bütün bunlar Altima'nın xarici görkəmini ürək yatan edir. Yəqin yollarımızda bu modelin sayının artmasına hamı diqqət yetirir. Əvvəlki Altima'da şəxsən məni əsəbləşdirən ilk növbədə bərk oturacaqlar idi. Yeni modeldə bu qüsurdan əsər əlamət qalmayıb. Bu oturacaqların konstruksiyasında NASA'nın texnologiyalarından istifadə olunub. Onlara çəksizlik oturacaqları deyilir və yaxud havadan asılmış oturacaqlar. Mənasını dərhal dərk etmək çətin olsa da etiraf etməliyik ki, rahat oturacaqlardır və sürətli və iti döngələrdə onlardan sürüşüb düşmək ehtimalı sıfıra bərabərdir. Və mütləq qeyd etməliyik ki, sürücü oturacağı 8 istiqamətdə düymələr vasitəsilə tənzimlənmə funksiyasına malikdir. Keyfiyyətli və ilk toxunuşdan xoş hissiyat bağışlayan interyer materialları, salonun yaraşıqlı konturları sizi razı qoyacaq. Yeni Altima'nı ən innovativ Altima adlandırırlar və heç də təsadüfi deyil. Məsələn, Altima'nın standart təchizatına Advertising Drive Assist sistemi daxildir. Rəngli display bütün informasiyaları 3D formatında vizual yaxud səs vasitəsilə sürücüyə çatdırır. Əslində bu ondan ötəridir ki, sürücü əsas diqqətini avtomobilin işləyən sistemləri barədə məlumata yox, yola yönəldə bilsin. Bu isə təhlükəsizliyin ilk şərtidir. 2 zonalı klimat kontrol, salonu konsert zalına döndürən boş audio sistemi və digər əyləncə və multimedia sistemləri barədə uzun danışmağa vaxtımız çatmaz. Ətraflı məlumatı rəsmi salondan əldə edə bilərsiniz. Sadəcə bir neçə innovasyon təhlükəsizlik sistemlərindən xəbər verək. Ölü zonalardan maneə olması barədə xəbərdarlıq sistemi, kənar obyektlərin hərəkətini izləyən sistem, ətrafı görən kameralar, təkərlərdəki təzyiqin kontrolu, məhz bütün bu innovasyon texnologiyaların sayəsində yeni Altima okeanın hər iki tayında artıq sevildi və seçildi. Daha bir yenilik mühərriki məsafədən işə salma funksiyasıdır. Yəni siz qış çağında hələ yataqda olarkən açarda düyməni basıb həyətdəki avtomobili çalışdıra və qızdıra bilərsiniz. Yeni Altima iki cür mühərriklə təklif olunur, 4 və 6 silindirli. Əlbəttə, daha kütləvi variant 2,5 litr həcmli 182 at güclü avtomobildir. Lakin bizim alıcıların daha güclü motor sevmələri nəzər alsaq, rəsmi dealer 275 at güclü 3,5 litr həcmli 6 silindirli motoru da təklif edir. Özü də ən zəngin SL təchizat variantında. Sürət qutusu dəyişməzdir, pilləsiz X-Tronic CVT. 2,5 litr həcmli Altima şəhərdən kənarda 100 km 6,1 litr yanacaq sərf edir. Daha güclü modifikasiyada bu göstərici 7,8-dir. Və artıq biznes sinifə yaxınlaşmış, ailə sedanında idmançı drive-ı xoşlayan sürücülərə bu yəqin ki, çox görünməyəcək. Altima yolda özünü samballı avtomobil kimi aparır. Şəxsən mənə Nissan Tiana'nı xatırlatdı. Və bu təsadüf deyil, onların platforması demək olar ki, eynidir. Asqı komfortlu drive-a köklənib, istənilən sürətdə avtomobil özünü tam adekvat və etibarlı aparır.